Salam, hər vaxtınız xeyir olsun. Kanal 13-ün efirində xəbərlərə baxırsınız. Ölkədə və dünyada baş verən ən son olaylardan anında xəbər tutmaq istəyirsinizsə, kanalımıza abunə olmağı və videoların daha çox insana çatması üçün bəyəni paylaşmağı unutmayın. Azərbaycan Müdafiə Nazirliyindən verilən məlumata görə iyunun 24-ü gecə saatlarında Ermənistan Silahlı Qüvvələrinin bölmələri dövlət sərhədinin Qarakilsə rayonunun Saybalı yaşayış məntəqəsi istiqamətində yerləşən mövqelərindən Azərbaycan ordusunun Laçın rayonunun Minkənd yaşayış məntəqəsi istiqamətinə yerləşən mövqelərin atıcı silahlardan istifadə edərək fasilələrlə atəşə tutub. Nazirlikdən verilən məlumata görə ordumuzun bölmələri tərəfindən adekvat cavab tədbirləri görülüb. Bugün Azərbaycan Milli Azadlıq Hərəkatının lideri səbiq Prezident Əbülfəz Elçibəyin doğum günüdür. Əbülfəz Qədirquluoğlu Əliyev 1938-ci il iyunun 24-ü Ordubad rayonunun Kələki kəndində anadan olub. 1957-ci ildə Azərbaycan Dövlət Universitetinin Şərqşünaslıq Fakültəsini bitirib, bir müddət Misirdə tərcüməçi kimi çalışıb. Bakıya qayıtdıqdan sonra Azərbaycan Dövlət Universitetində müəllim işləyib. 1975-76-cı illərdə anti-sovet fəaliyyətinə görə həbs edilib. İl yarımlıq həbsdən sonra Azərbaycan Elmlər Akademiyasının Əliyas Mollar İnstitutunda işləməyə başlayıb. O, 1988-ci ildə Azərbaycanda başlayan Milli Azadlıq Hərəkatının liderlərindən biri Azərbaycan Xalq Cəbhəsinin yaradanlardan olub. 1992-ci ilin iyunun 7-sində prezident seçilən Əbülfəz Elçibəy bir il sonra Gəncədə başlayan hərbi qiyam nəticəsində Bakını tərk edir və 93-cü il iyunun 17-sində Ordubad rayonunun Kələki kəndinə gedir. İyunun 24-də Milli Məclisin qərarı ilə səlahiyyətlərinə son verilmiş Əbülfəz Elçibəy fəaliyyətini Azərbaycan Xalq Cəbhəsi Partiyasını və Bütöv Azərbaycan Birliyinin sədri kimi davam etdirir. Elçibəy ağır sürən xəstəlikdən sonra 2000-ci il avqustun 22-sində Türkiyənin Ankara Dövlət Xəstəxanasında dünyasını dəyişir. 62 yaşında dünyasını dəyişən Əbülfəz Elçibəyin nəşi Bakıya gətirilərək Fəxri Xiyabanda torpağa tapşırılır. Şuşa şəhərində salınacaq 23 binalı yaşayış massivinin 8 binasının inşası üzrə keçirilən açıq tender müsahibəsinə yekun vurulub. Şuşa şəhəri Dövlət Qoruq İdarəsindən verilən məlumata görə 9 şirkətin təqdim etdiyi təkliflər tender komissiyası üzvləri tərəfindən qiymətləndirilib və komissiyanın qərarı ilə Kongo GSC ilə müqavilə bağlanılıb. Şuşa şəhərinin baş planına əsasən aparılacaq tikinti işləri 3 və 5 mərtəbəli binalar olmaqla müasir materialların istifadəsi ilə baş tutacaq və Şuşa şəhərinin iqlim şəraiti nəzərə alınacaq. Eyni zamanda binanın zirzəmisində avtodayanacaq imkanı da olacaq. Yeni yaşayış kompleksinin yerdə qalan 15 binasının inşası üzrə açıq tenderin keçirilməsi yaxın zamanlarda baş tutacaq. İqtisadiyyat Nazirliyi yanında İnhisar və İstihlak Bazarına Nəzarət Dövlət Xidməti Azərbaycan Dəmir Yolları Qapalı Səhmdar Cəmiyyətinin vaqonların icarəyə verilməsi, dəmir yolu daşımaları, habelə, tarif və güzəşlərin tətbiqi ilə bağlı rəqabətin pozulması əlamətləri üzrə qaldırılan işə dair qərar qəbul edib. Dövlət xidmətindən verilən məlumata görə işə baxılması zamanı cəmiyyətin özəl şirkətlərin fəaliyyətlərinə maneələr yaratması, dəmir yolları ilə yükdaşıma xidmətləri üzrə sifarişlərin qəbulu, yükdaşımanın icrası, vaqonların icarəyə verilməsi, tariflərin və güzəşlərin müəyyən edilməsi sahəsində ayrı seçkiliyə yol verilməklə rəqabət prinsiplərini pozması müəyyən olunub. Qərar əsasən cəmiyyətə məxsus törəmə müəssisələrin ekspeditor fəaliyyətinin dayandırılması, yükdaşıma sahəsində sifarişlərin icra edilməsi, vaqonların müsahibə əsasında və şəffaf şəkildə qısa müddətli dövr üzrə real qiymətlərlə icarəyə verilməsi, güzəş və tariflərin daşınan yükün növləri üzrə sahibkarlıq subyektləri arasında ayrı seçkilik yaradılmasından sağlam rəqabət prinsipləri qorunmaq şərti ilə vahid, şəffaf, əlçatan və proqnozlaşdırıla bilən formada müəyyən edilməsi, tariflər üzrə güzəşlərin subyektlərə deyil, daşınan yüklərə şamil edilməsi və bu məqsəd güzəş tətbiq edilən yüklərin siyasının təsdiq edilməsi barədə cəmiyyətə göstəriş verilib və icrası üçün konkret tarixlər müəyyənləşdirilib. Almaniyanın mərkəzi hökuməti Rusiyanın bu ölkə ərazisinə çəkilən Şimal Axını 2 qaz kəmərinin bir hissəsindən necə istifadə edəcəyini müəyyənləşdirib. Spiegel'in verdiyi məlumata görə, hökumət kəmərin özünə məxsus hissəsini milliləşdirməyi planlaşdırır və artıq belə bir adımı nəzərdən keçirməyə başlayıb. Uzun müddətli plan əsasən, milliləşdirdikdən sonra Şimal Axını 2-nin Almaniya hissəsi boru kəmərinin qalan hissəsindən kəsiləcək.
Bundan əlavə Almaniyanın Rusiyadan qaz nəqlindən imtina etmək üçün tikməyi planlaşdırdığı maliyyələşdirilmiş təbii qaz terminalının istismarı üçün milliləşdirilmiş infrastrukturdan istifadə etmək mümkündür. Spiegel qeyd edir ki, Baltik sahillərində ən azı bir LNG terminalı tikilməlidir ki, ölkənin şərq və cənub hissələri maliyyələşdirilmiş təbii qaz ala bilsin. Bugün Bakıda Azərbaycan Xarici İşlər Naziri Ceyhun Bayramovla Rusiyalı həmkarı Sergey Lavrov arasında təkbədək görüş olub. Görüş bağlı qapılar arxasında keçirilib. Görüşdən sonra nazirlər briefing keçiriblər. Briefingdə diqqət çəkən məqamlardan biri də Lavrovun natəti Minsk qrupunun fəaliyyətinin tamamilə dayandırmağı barədə verdiyi məlumat olub. O deyib ki, bugünkü danışıqlarda natəti Minsk qrupunu müzakirə etməyə bilər. Səbəb isə Minsk qrupunun öz fəaliyyətini tamamilə dayandırması olub. Nazir bildirib ki, Minsk qrupu ABŞ və Fransanın təşəbbüsü ilə fəaliyyətini dayandırıb. Nazirlər eyni zamanda görüş zamanı iki ölkədə bloklanan media saytlarının məsələsində müzakirə ediblər. Lakin buna baxmayaraq, saytlardan bloklanmanın götürülməsi barədə qərar qəbul edilməyib. Xatırladaq ki, Azərbaycanın Oxuaz, Minvalaz, Haqqın az saytları Rusiyanın Ukraynaya hücumu barədə yazılara görə Roskomnadzor tərəfindən Rusiya rayisində bloklanıb. Rusiyanın isə RIA Novosti saytı Qarabağ separatçılarından etdiyi müsahibəni yaydıqlığına görə Azərbaycanda bloklanmışdı. İki ölkənin xarici işlər nazirlərinin mətbuat konfransında Sergey Lavrov bildirib ki, bu məsələ ətrafında həm prezident, həm də xarici işlər nazirləri səviyyəsində müzakirələr olub və tərəflər medianın hər iki ölkənin qanunlarına hörmət şəraitində fəaliyyətini davam etdirməsi istiqamətində tədbirlər planlaşdırır. Öz növbəsində məsələyə münasibət bildirən Azərbaycan xarici işlər naziri Ceyhun Bayramov deyib ki, indi əsas prioritet belə halların qarşısını almaqdır. Rusiya Xarici İşlər Naziri Sergey Lavrov bugün keçirdiyi briefingdə eyni zamanda bildirib ki, NATO və Avropa Birliyi Rusiya ilə müharibəyə hazırlaşır. O deyib ki, NATO və Avropa Birliyi Rusiya ilə müharibə üçün artıq koalisiya qurub, necə ki, vaxtikən Hitler bunu edirdi. Lavrov bildirib ki, Avropa Birliyinin Rusfob ittihamının hansısa şəkildə dağılacağına və ya dəyişəcəyinə dair heç bir illüziyası yoxdur. Lakin bu, Avropalıların seçdiyi yoldur. Nazir deyib ki, 2-ci Dünya müharibəsi başlayanda Hitler SSRİ-yə qarşı müharibəyə Avropa ölkələrinin çoxu olmasa da əhəmiyyətli bir hissəsini öz bayrağı altında topladı. İndi də Avropa Birliyi NATO ilə birlikdə Rusiya ilə döyüşmək və bütövlükdə müharibə aparmaq üçün müasir koalisiya toplayır. Və sonda, iyunun 25-nə gözlənilən havaqda məlumatı diqqətinizə çatdırırıq. Milli hidrometeorologiya xidmətindən verilən məlumata görə sabah Bakıda və Abşeron yarımadasında hava şəraiti dəyişkən bulutlu olacaq. Əsasən yağmursuz keçəcək. Şimal-qərb küləyi əsəcək. Havanın temperaturu gecə 20-23, gündüz 30-34, Bakıda gecə 21-23, gündüz 31-33 dərəcə isti olacaq. Atmosfer təzyiqi 755 mm civə suyunu təşkil edəcək. Nisbi rütubət 50-60% olacaq. Azərbaycanın əksər rayonlarında sabah hava yağmursuz keçəcək. Şimal və qərb rayonlarında şimşək çaxacaq, yağış yağacaq, mülayim şərq küləyi əsəcək. Havanın temperaturu 17-22, gündüz 32-37, dağlarda gecə 7-12, gündüz 17-22 dərəcə isti olacaq. Bax belə bugünlük və bu saatlıq bizdən bu qədər. Növbəti gündə görüşmək ümidi ilə hələlik.